Mən gənclərə bunu deyirəm. Gördünüz ki, dünyadan nəsə istəyirsiniz, çox istəyirsiniz. Gördünüz ki, əldə eləyə bilmirsiniz. İzzətlə davranın dünya ilə. Denən heç istəmirəm səni. Kül olsun sənin başına. Yanda bunu da deyə bilərsiniz, icazə verirəm. Burada onu təhqir edir ki, sən heç belə istəmirəm. Heç gəlsin də bundan sonra istəmirəm. Görün belə olsaz necə gəlir ayağınıza. Mütləq gəlir və ondan sonra yenə deyirəm, sən qəbul eləmə bir dəfə, iki dəfə. Deyirəm, heç dalınca qaçmıram. Belə yaşayasan ki, həyatın dadını çıxardasan, keyfini çıxardasan. Bir şey yox desən, ehtiyacın var idi. Getdin dalınca, demirəm ehtiyaclarınızın dalınca getməyin. Get, çalış, gördün ki, yox, heç çox naz eləyirsən. Denən, heç ümumiyyətlə istəmirəm. İstəmirəm denən, gözündən sal. İnanın bunu təcrübədən keçirdim. Baxın görün necə gələcək ayağınıza. Allah dünyanı belə tərtib eləyir.